Cədvəldə X, Y və Z maddələri verilmişdir. Hər biri üçün ərimə temperaturu və qaynama temperaturları verilmişdir. Temperatur 80 dərəcədən 5 dərəcəyə qədər azaldıqda hansı maddələrin kondensləşməsi baş verir bizdən soruşulur. Bizə məlumdur ki, kondensləşmə maddənin aqreqat halına, yəni qaz aqreqat halından maye aqreqat halına keçməsinə deyilir, fiziki bir prosesdir. İndi biz bilirik ki, hər bir maddə üçün ərimə temperaturundan əvvəlki temperaturlar, deməli, maddənin aqreqat halı bərk olur. Ərimə temperaturunda artıq əriyərək maye hala çevrilir. Yəni, ərimə ilə qaynama arasında verilən bir temperaturda həmin maddə üçün aqreqat halı maye halda olur. Ancaq qaynama temperaturundan yüksək temperatur verilibsə, hər bir üçün düzdür, qaynama temperaturu fərqlidir. Ona görə biz bir-bir baxacaq. Həmin maddə artıq deməli qaz aqreqat halında olur. İndi X üçün baxaq, 80 dərəcə deməli yüzü keçmədiyi üçün həmin maddə əriyəcək, amma qaynaya bilməyəcək. 5 dərəcəyə azaldıqda isə ondan əvvəl olduğu üçün 5 dərəcə bərkimə prosesi baş verəcək. Yəni mayədən bərkə, buna kristallaşma və bərkimə deyirik. Deməli kondensləşmə deyil. İkinci hal üçün baxıram, 80 dərəcə, 10 dərəcəni keçdiyi üçün 80 dərəcədə həmin maddənin aqreqat halı qaz olacaq. 5 dərəcə isə 0 ilə 10 arasında olduğu üçün maye hala keçəcək. Deməli, qazdan maye keçmə baş verdi. Doğrudur. Z üçün də 80 dərəcə 60'ı keçdiyi üçün deməli, həmin maddə də 80 dərəcədə qaz halında olacaq. 5 dərəcədə yenə mənfi 10'u keçdiyi üçün, amma 60'ı keçə bilmir. Yenə həmin maddə üçün artıq aqreqat halı maye halda olacaq. Deməli, doğru cavab Y və Z olacaq, B variantı. Birinci, ikinci və üçüncü qabda olan anyonların qatılığı uyğun olaraq 1,5 mol, 1 mol, 0,75 mol bölü litr olarsa, qablarda olan katyonların qatılığı arasındakı münasibət bizdən soruşulur. Deməli, hər bir qabın həcminin də 1 litr olduğu verilib, duzlar üçün də alfa 100% olduğu qeyd olunub. İndi biz birinci qabda olan deməli, duzun dissosiasiyasından alınan anion və katyonları əvvəlcə yazaq. Mən qısa olaraq ancaq alınanları yazacaq. Dəmir 3 müsbət və NO3 mənfi olacaq. Gördüyümüz kimi buradan NO3-ün indeksi 3 olduğu üçün 3 bu şəkildə yazacağım. Yəni, qatılıq olaraq dəmir 3 müsbət iyonlarını bilmirik. Ancaq NO3 üçün verilib ki, qatılıq olaraq NO3 mənfi üçün 1,5 mol. Buradan gördüyümüz 1'in 3'ə nisbəti əsasən, yəni 1'in 3'ə nisbətdədir anion-katyon qatılığının nisbəti. Deməli, 3 dəfə az katyonun qatılığı, yəni 0,5 mol böl litrdə bunun olacaq. Tənasüblə də yaza bilərdik. İkinci hal üçün tapaq, yəni orada olan katyonun qatılığını. İkinci halda dəmir, deməli, 2 müsbət, üstə gələk, deməli, 2 xlor mənfi olacaq. Burada da gördüyümüz kimi anion buradan xətt çəkək qarışmasın. Nisbəti 1'in 2'yə nisbətdədir. Deməli, aşağıdan mən dəmir üçün, dəmir 2 müsbət üçün indi yazacaq. Xlor üçün verilib, deməli, C xlor mənfi üçün verilib ki, nə qədərdir? 1. Deməli, burada 1'in 2'yə nisbəti isə 2 dəfə az olacaq. O da 0,5 mol eləyəcək. 0,5 mol böl litr. Üçüncü hal üçün baxaq. Deməli, üçüncü halda verilən yenə maddəmizə əsasən dissosiasiyadan alınan maddələr yazası olsaq, 2 mol dəmir 3 müsbət katyonu və 3 mol SO4 2 mənfi anionu deməli alınır. Buradan da gördüyümüz kimi nisbət 2'nin 3'ə nisbətidir. Yəni, dəmir 3 müsbətin qatılığını bilmirik, ancaq SO4 2 mənfi iyonunun qatılığını bilirik ki, verib bizə 0,75. İndi burada əmsallar fərqli deyə tənasüb kimi yaza bilərik ki, 2 mol böl litr olarsa bu 3 mol böl litr olar. O zaman 0,75 olarsa bunun üçün x yazsaq, buradan x bərabər, yəni dəmir üçün
2 vur 0'dan 175, o bölünsün 3, o da eləyəcək 0.5 yenə mol böl litr. Deməli bu da 0.5 mol böl litr elədi. Gördüyümüz kimi hər üçündə katyonların qatlığı bərabər çıxdı. Deməli doğru cavab, yəni hər üç qabda katyonların qatlığı bərabərdir. Doğru cavab B variantı olacaq. Cədvəldə X iyonu proton sayı A, elektron sayı A çıxılsın 2 sayıdadırsa, Xn iyonu yenidən bir elektron verdikdən sonra əmələ gələn iyonun yükü bizdən soruşulur. Deməli, normalda biz Xn iyonunun yükünü müəyyən edək. Proton sayı A-dır. Elektron sayı A çıx 2-dir. Bu deməkdir ki, elektron verib, 2 elektron verdikdə elə X2 müsbət eləyəcək. Sonra isə yenidən bir elektron verməsi qeyd olunub. Əgər bir elektron da verərsə, deməli X3 müsbət eləyəcək. Doğru cavab A variantı. Kükürt atomunun yalnız oksidaşdırıcı ola bildiyi birləşməni müəyyən edin. Bizə məlumdur ki, kükürt 6-cı qrup, əsas yarım qrup elementidir. Minimum oksidaşma dərəcəsi -2-dir. Maksimum oksidaşma dərəcəsi isə deməli müsbət 6-dır. O aralıq təbii ki, oksidaşma dərəcələri də var. Deməli, biz bilirik ki, element maksimum oksidaşma dərəcəsi göstərirsə artıq verə biləcək elektronları verib, o yalnız həmin o tip birləşmələrində oksidaşdırıcı ola bilir. Yəni bizdən də elə bu soruşulur. Ancaq minimum oksidaşma dərəcəsi göstəribsə, o ancaq reduksiya edici ola bilir. Yəni artıq elektron ala bilməz, ancaq elektron verə bilər, yalnız reduksiya edici ola bilir. Aralıq oksidaşma dərəcəsində isə həm oksidaşdırıcı, həm reduksiya edici ola bilir, bunu bilirik. A variantında sulfidlərində biz bilirik kükürt -2 olur. Burada yalnız reduksiya edici olacaq. Deməli, B-də yenə sulfididir. Burada da -2-dir, yalnız reduksiya edici olur. C-də -2, müsbət 2 yazsaq, müsbət deməli 4 olacaq. Aralıq oksidaşma dərəcəsidir. Həm oksidaşdırıcı, həm reduksiya edici olacaq. D-də -2 yazdıqda müsbət 4 eləyəcək. Yenə aralıq oksidaşma dərəcəsidir. Sulfatlarında və ya sulfat duzlarında belə deyək, kükürtün oksidaşma dərəcəsi müsbət 6 olur. Yəni sulfat üstündə necəsə duzlarında da eyni şəkildədir. Deməli, burada maksimum oksidaşma dərəcəsi olduğu üçün elə doğru cavabımız Y variantı olacaq. Cədvəldə üzvü maddə verilmişdir. Molekulunda olan verilmiş deməli, elektron buludlarına uyğun rabitələr və sayıları soruşulur. Biz elektron buludlarının artıq formasına görə tanıyırıq. Bu şəkildə kürə formasında olan S elektron bulududur. Hantelvari dediyimiz bu şəkildə olan P elektron bulududur. Bu şəkildə olan isə yarı hantelvari deyək. Bu isə SP, SP2 və SP3 dediyimiz hibrid elektron buludlar. Bunlar isə qeyri-hibrid elektron buludlardır. Birinci halda bizdən hibrid S elektron buludu soruşulur. Yəni hibrid S'dir. Bu hibrid elektron buludu. Burada isə hibrid və P elektron buludlarının sayı soruşulur. Verilən maddəmizdə biz aşağıdan açıq şəkildə yazaq, daha rahat görsənsin deyə. Deməli, karbon, 2 qat rabitə karbon və xlor. Hidrogenlər bizə məlumdur ki, S elektron buludlarıdır. Yəni 1S üstü 1 olduğu üçün elektron formulu oradan da müəyyən edə bilərik. Yəni hidrogen S elektron bulududur buradan. Xlor P elektron buludu, karbonlar isə hibrid halda olan elektron buludları olacaq. Deməli, biz burada hibridləşməni müəyyən edək. Deməli, 1 karbona 2 deməli, qoşa rabitə və yaxud da 1 pi rabitəsi varsa deyirdik SP2-dir. Bu da SP2-dir. Bu karbon isə SP3-dür. Digərlərini artıq buradan qeyd elədik. İndi mən baxıram, SP2S olan, yəni hibrid S olan burada 2 dənədir. SP2S3, SP3S4, SP3S5. Yəni 5 dənə deməli, hibrid S elektron buludu var. Xlor sayı deməli hibrid və P elektron buludunun sayını göstərəcək. Elə buna əsasən baxıram ki, bir dənə xloru varsa, elə deməli bir dənə hibrid P elektron buludu var. İki hibrid elektron buludu arasında yaranan rabitələr isə gördüyümüz kimi bu rabitədir. Biri də bu SP2, SP2, biri SP2, SP3 arasında, biri də SP2, SP2 arasında. Bu isə pi rabitədir. Hibridləşməmiş PP elektron buludu arasında yaranır. O da bizdən soruşulmuyor.
Deməli, bunun da sayı 2 müəyyən elədik. Doğru cavab deməli 5, 2, 1 olan olacaq C variantı. Cədvəldə qaz qarışığı amonyak və hidrogen qazları verilmişdir. Hidrogen atomlarının sayı bərabər olduğu qeyd olunmuşdur. Qarışığın orta molyar kütləsi bizdən soruşulur. Deməli, biz orta molyar kütlənin tapma düsturunu bilirik. M orta bərabərdir. Deməli, biz indi burada verilən hidrogen atomlarının sayını bərabər eləmək üçün onların mollarını da uyğun götürməliyik. Gördüyümüz kimi 1 mol hidrogenin 2 mol hidrogen atomu var. 1 mol amonyakın isə 3 mol hidrogen atomu var. Ortaq bölünən 6 götürəsi olsa 6'ı 3'ə bölsə 2, 6'ını 2'yə bölsə 3. Deməli, hər ikisində artıq bu vəziyyətdə, yəni 2 mol amonyakda və 3 mol hidrogenda hidrogen atomlarının sayı bərabər olmuş olur. İndi bu vəziyyətə görə biz qarışığın orta molyar kütləsini tapa bilərik. Deməli, düsturumuz o zaman mola görə gedəcəksə M1 nü1 şəklində, M2 nü2 bölünsün nü1 üstəgəl nü2. İndi buradan mən bunu nü1 deyirəm. Bu isə nü2 olacaq. O zaman yazaq. Deməli, M1 amonyakın molyar kütləsini hesablayaq. Hidrogeni bilirik ki 2'dir. 14 üstəgəl 3, o da bərabərdir. 17 qram böl mol olacaq. Deməli, 17 qram böl mol vurulsun 2 üstəgələk 3 mol vurulsun 2 qram böl mol. Aşağıda isə deməli birinci 2 mol, o birisi isə 3 mol qeyd elədik. Bərabərdir. Deməli, buradan yuxarıda olacaq. Deməli, 34, o da 6, 40 eləyəcək. Aşağıda isə 5. O da bərabərdir. 8 qram böl mol olacaq. Deməli, doğru cavab B variantı. Hansı reaksiyada X halogen ola bilməz? Deməli, verilən reaksiyalarda halogen olaraq, yəni flor, xlor, brom, yod, təbii ki, əsas bunlardır. Biz istifadə edədiyimiz bunların hansı ola bilməz? Hər hansı biri olarsa demək ki, artıq o cavabımız deyil. Heç birinin uyğun gəlmədiyi variant bizdən soruşulur. Deməli, A variantında, məsələn, mən xlora görə gedəcəm. Məsələn, natrium xloridin suda məhdud elektrolizindən xlor qazı alına bilər. Yəni, bunlardan biri şərti ödəyirsə, demək ki, halogen ola bilər X-in yerinə. Burada bu ola bilər. B-də xlor 2 üstəgəl dəmir xlorid bu reaksiya mümkündür. Yəni, dəmirdən xlorda, florda, yəni halogenlər reaksiyaya girir. C-də oksigensiz turşu qalığıdır. Yəni, H-xlor götürəsi olsaq buradan xlor alına bilir. Elə bu xlorun laboratoriyada alınma üsuludur. Deməli, bu da yəni halogen ola bilər. Bizdən ola bilməz variantı soruşulur. D-də gördüyümüz kimi oksigenlə reaksiyası verilib. Burada isə bizə məlumdur ki, heç bir halogen oksigenlə reaksiya daxil ola bilmir. Yəni, halogenlər oksigenlə reaksiya daxil olmadığını biz bilirik. Elə doğru cavabımız da D variantı olacaq. Bizdən ola bilməz soruşulduğu üçün. Y-də isə, məsələn, flordur, xlordur, bromu sıxışdırıb çıxara bilər. Ona görə burada hər hansı, yəni flor və ya xlor halogeni ola bilər. Doğru cavab D variantı olacaq. Hansı duzun hidroliz prosesinin qısa iyon tənliyi yuxarıdakı kimidir? Gördüyümüz kimi hidroliz tənliyində metal iyonu deməli 2 müsbət şəklindədir. Deməli, verilən duzda da həmin metal 2 müsbət oksidaşma dərəcəsi, yəni müsbət 2 olan bir metal olmalıdır. A variantında gördüyümüz kimi natrium müsbət 1 olduğu üçün, daha doğrusu kalium onu silirik. Burada da natrium müsbət 1 olduğuna görə eyni zamanda hər iki tərəfi qüvvətli, deməli, turşu və qüvvətli əsasdan əmələ gəldiyi üçün onsuz bu hidrolizə uğramaz ki, onun qısa iyon tənliyi də olsun. D variantında da gümüş burada müsbət 1-dir, eyni zamanda yenə çöküntüdür. Ona görə hidrolizə uğramayacaq. Müsbət 2 olan 2 deməli duzumuz var. Onlardan yenə barium xlorid hər iki tərəfi qüvvətli əsas və qüvvətli turşudan əmələ gəldiyi üçün onsuz hidrolizə uğramaz və eyni zamanda biz H müsbət iyonundan bilirik ki, burada yəni turş mühit yaranıb. Ona görə baxsaq, zəif əsas və qüvvətli turşudan əmələ gələn bir dənə bu duzumuzdur. Burada verilənlərdən mis 2 xlorid və hidroliz zamanı turş mühit əmələ gələcək. Deməli,
Həmin bu mis-2 xloridin qısa yon tənliyi yuxarıdakı kimi olacaq. Doğru cavab C variantı. A moldu suda həll edildikdə dissosiasiya dərəcəsi 80% olarsa, duzun neçə mollu iyonlarına ayrılmışdır? Deməli, biz əvvəlcə alfa, yəni dissosiasiya dərəcəsinə düsturunu yazaq, bərabərdir. Mol miqdarına görə verildiyi üçün nü dissosiasiya etmiş deməli, maddənin molu bölünsün. Həll olan, yəni nü ümumi vuraq 100 şəklində hesablanacaq. Bərabərdir. Deməli, daha doğrusu aşağıdan yazaq. 80 bərabərdir. Bu şəkildə daha yaxşı görsənəcək. Suda həll edilən A moldur. Ümumi. Bizdən nü dissosiasiya etmiş soruşulacaq. Deməli, 100%. Buradan nü dissosiasiya etmiş bərabərdir. 80 vur A böl deməli 100 olacaq. O da bərabərdir. Deməli 80 100-ə böləndə 0.8 A olacaq. Deməli doğru cavab A variantı. Verilmiş sıra üçün hansı ifadələr yanlışdır? 1. Reduksiyacılık artır. Bizə məlumdur ki, H-yoda doğru H flor, H xolor, H brom, H-yoda doğru getdikcə reduksiyacılık deməli artır. Çünki yodun deməli H-yodun dissosiasiyası zamanı hidrogen kationlarının ayrılması daha rahatdır. Nəinki H florun dissosiasiyası zamanı ayrılmasına baxanda. Çünki florun elektromənfiliyi yoddan çox olduğu üçün orada hidrogen kationları daha zəif ayrılır. Ona görə də bunun reduksiyacılığı və turşuluğu daha çoxdur H flordan. Yəni H-yoda doğru reduksiyacılığı artır. Bu bir doğrudur. 2. Molyar kütlə azalır. Bizə məlumdur ki, dövr sistem cədvəlində yuxarıdan aşağı doğru getdikcə halogenlərin nisbi deməli atom kütlələri artır. Soldan sağa doğru getdikcə artıq hidrogen də hərəsində eyni olduğu üçün nisbi atom kütləsi artırsa, deməli həmin birləşmələr üçün də molyar kütləsi artacaq. Deməli azalır qeyd olunub. Bu yanlışdır. Suda məhlulların turşuluq xassəsi artır. Bu da bayaq qeyd elədiyim ki, doğrudur. Reduksiyacılığı artırsa, turşuluq da artır. Bizdən yanlış olan soruşulur. Deməli, doğru cavab yalnız 2 B variantı olacaq. Cədvəldə X, Y və Z maddələri verilmişdir. Başlanğıc qatılığı və tarazlıq qatılığı verilmişdir. Tarazlıq anında qabda cəmi 10 mol maddə olarsa, X, Y və Z arasında gedən reaksiyanın tarazlıq sabitinin qiyməti bizdən soruşulur. Reaksiya gedən qabın həcminin isə 2 litr olduğu qeyd olunub. İndi biz reaksiya daxil olan maddələr üçün başlanğıc qatılığın reaksiyada deməli sərf olunan qatılıqla artıq qalan, yəni tarazlı qatılıqların cəminə bərabər olduğunu artıq bilirik. Bu şəkildə yazaq. Buradan biz sərf olanı taparkən başlanğıcdan tarazlığa çıxmalıyıq. Deməli, biz əvvəlcə reaksiyanın tənliyini yazmaq üçün həmin deməli cədvələ əsasən maddələrin sərf olunma qatılığını müəyyən eləyək. Gördüyümüz kimi X-in başlanğıc qatılığı da var, tarazlı qatılığı da var. Bu demək ki, X reaksiya daxil olub. Başlanğıcda 3A olub, tarazlıqda 2A olub. Deməli, sərf olunmasını tapmaq üçün 3A-dan 2A-nı çıxacaq düsturumuza əsasən. Burada A olduğunu müəyyən eləyəcək. Başlanğıc qatılığı 0 olan maddə o deməkdir ki, o reaksiya məhsuludur, artıq alınıb. Yəni, reaksiya daxil olmayıb, amma alındığı miqdar tarazlı qatılığı var. Yəni, sərf olunması yoxdur. Z üçün yenə başlanğıc və tarazlıq varsa, deməli, sərf olunması da var. 3A-dan A çıxanda 2A qalacaq. Deməli, biz reaksiyaya sərf olunan maddələrimizi artıq bildik ki, X və Z-dir. Yəni, bunların reaksiya daxil olan artıq maddə olduğunu müəyyən eləyə bilərik. Və deməli, reaksiyadan alınan maddənin isə başlanğıc qatılığı 0 olduğu üçün Y olduğunu artıq müəyyən elədik. İndi biz sərf olunan qatılıqları, yəni reaksiya daxil olan maddələrin sərf olunan qatılıqlarını artıq müəyyən eləmişik. Nə qədər reaksiya girib, hansı nisbətdə, yəni A-nın 2A-ya. Alınan maddənin isə onlar A və 2A girərkən 2A alındığını artıq görə bilirik. Deməli, bunlara əsasən biz ixtisar apararaq, deməli, həmin reaksiya tənliyinin əmsallaşmasını müəyyən edə bilərik. Bura 2, bura 2 düşəcək. Və reaksiyamızın artıq əmsallaşması məlumdur. İndi biz reaksiyada gördüyümüz kimi alınan maddənin tarazlıq mol miqdarı, yəni verilib, tarazlıq anında mol miqdarı olaraq verilib. Biz ona görə
Həmin maddələr üçün bir də onların deməli tarazlıq halındakı mol miqdarlarını müəyyən edək. Çünki qabın həcmi də verilib bizə. Biz düsturu bilirik. C qatlıq bərabər nü böl V düsturudur. Biz nüsünü tapmaq üçün deməli buradan nü bərabərdir. C qatlıq vurulsun V olacaq. Yəni hər biri üçün qatlığını həzmə vuracaq ki, biz orada olan tarazlıq mol miqdarını tapaq. Deməli 4A eləyəcək X üçün cəmini 10 mola bərabər eləmək üçün. Bu da 4A eləyəcək tarazlıq anında 2A olduğu üçün. Yəni orada artıq qabda olan maddələrin miqdarı deməkdir bu. Bu isə 2A eləyəcək. Bizə artıq qeyd olunub ki, onların cəmi, yəni qabda olan həmin maddələrin 4A üstə gələk 4A üstə gələk 2A bərabərdir 10 mol olduğu bəllidir. Ona görə biz mola keçdik ki, cəmi mol olaraq verildiyi üçün. Buradan da biz görürük ki, 10 mol, deməli 10A bərabərdir 10 mol. Buradan A bərabərdir 1 olduğunu artıq müəyyən elədik. A-nın 1 olduğunu müəyyən eləyəndə elə tarazlıq artıq qatlıqlarında bunun 2 mol böl litr, bunun 2 mol böl litr, bunun isə 1 olduğunu müəyyən elədik. Və artıq əsas hissəni həll elədik. Tarazlıq sabitin düsturunu yazmalıyıq. KT bərabərdir. Deməli burada reaksiyada alınan maddəmiz, yəni Y-in deməli tarazlıq qatlığını böləcəyik. X vur bunların hasilinə, yəni Z-in üzərinə 2. Yəni əmsallar bilirik artıq ki, yəni qüvvət şəklində qaldırıb bərabərdir. Y üçün artıq qeyd elədik ki, tarazlıq deməli qatlığı 2-dir. 2 üstü 2 bölünsün. X üçün müəyyən elədik ki, biz nə qədərdir? Demək, X üçün də 2-dir. 2 üstü 1 vurulsun. Z üçün isə 1 olduğunu müəyyən elədik. 1 üstü 2. O da bərabərdir. Deməli, kvadratı 4, 4-ü də 2-yə böləndə 2 edəcək. Deməli, doğru cavab D variantı olacaq. Cədvəldə reaksiya üçün götürülən maddələr karbon və miqdarı, hidrogen və miqdarı verilmişdir. Həmin miqdarların reaksiyaya daxil olarkən ayrılan isti miqdarı Q1, Q2, Q3 verilmişdir. Onlar arasındakı münasibət bizdən soruşulur. Deməli, biz əvvəlcə standart reaksiyamızı yazaq. Karbonun hidrogenlə reaksiyasını biz bilirik ki, buradan CH4 metan alınır və hidrogeni əsasən əmsallaşma yazası olsaq, deməli, normalda 12 qram karbonla hər zaman 4 qram hidrogen reaksiya daxil olur. Yəni, bu onların nisbətini, reaksiya daxil olma nisbətini göstərir. Cədvəldən gördüyümüz qədərinə verilən kütlələr fərqli olduğu üçün, demək ki, orada artıq qalma məsələsi var. Biz ona diqqət edərək hər biri üçün yazacaq. Deməli, Q1 halı üçün yazaq. Q1 halı üçün gördüyümüz kimi normalda deməli 12 qram karbon, 4 qram hidrogenlə reaksiya daxil olursa, bu səfər biz 2 qram hidrogen nə qədər karbonla reaksiya daxil olur, onu müəyyən edək. İndi deyə bilərsiniz ki, burada niyə mən hidrogenə görə getdim? Çünki artıq qalma məsələsi ola bilər, amma əskik qalma ola bilməz. Çünki 12 qram karbon 4 qram hidrogen tələb edir. Ancaq bizim 4 qram cədvəldə gördüyümüz hidrogen verilməyib. 2 qram verilib. Deməli, o əskik qalır. Deməli, reaksiyalarda bilirik ki, əskik qalaraq reaksiya gedə bilməz, amma artıq qalaraq gedə bilər. Yəni, hidrogen əskik olarsa, onu tamamlayan, demək ki, o reaksiya o şəkildə baş verməz. İndi ona əsasən buradan biz X bərabərdir, deməli 6 qram tapacaq. Yəni biz reaksiya daxil olan maddələrin miqdarlarını bu şəkildə yazaq. Deməli 6 qram mən müəyyən elədim ki, karbon reaksiya daxil olur 2 qram hidrogenlə və nəticədə reaksiya daxil olan kütlələrin cəmi 8 qramdır. İndi biz bu kütlələrin cəminə əsasən fərqli yolu da var, fərqli şəkildə də həll eləmək olar. Mən bu şəkildə həll eləyəcəm. Reaksiya daxil olan miqdarların cəmi hansında çox olarsa, oradan təbii ki, ayrılan istilik miqdarı da çox olacaq. İkinci hal üçün, yəni Q2 üçün yazaq. Q2 üçün baxıram ki, 18-in 8-ə verilib. Burada da gördüyümüz kimi, yəni o zaman mən 4-ə deməli 4-ə 12 qram karbon reaksiya daxil olursa, 18 qrama X deyəcəm. Bu səfər də hidrogendən artıq görsənir. Yəni 12 qram 4 qramla reaksiya girirsə 18 Y deyə. Buradan Y bərabərdir. Deməli 18 vur
4, yəni 4-dən bu ixtisar gedəcək, deməli 3-ə və 18-i 3-ə böləndə bu səfər 6 qram eləyəcək. Bu da hidrogenin miqdarı. Deməli, karbon və hidrogenin miqdarı burada 18 qram karbon reaksiya daxil olacaq, 6 qram da hidrogen reaksiya daxil olacaq, cəmi 24 qram olacaq. Deməli, burada reaksiya daxil olan miqdar daha çox görsənir. Q3 halı üçün baxaq, Q3. Burada isə gördüyümüz kimi yenə hidrogen artıq görsənir. Yəni 12 qrama 4 qram hidrogen reaksiya daxil olursa 6 qrama bu səfər Z deyəcək. Buradan Z bərabərdir 6 vur 4 24, onda 12-yə böləndə 2 qram eləyəcək. Deməli, yəni karbon və hidrogenlərin miqdarını yazıram. 6 qram deməli karbonumuz reaksiya daxil olacaq, qəbul elədik. Hidrogeni isə müəyyən elədik ki, 6 qrama 2 qram hidrogen reaksiya daxil olar və cəmi deməli 8 qram elədi. İndi mən baxıram, cəmi reaksiya daxil olan kütlələr bərabərdirsə, deməli orada Q1 Q3-ə bərabərdir deməkdir. Yəni reaksiya daxil olan miqdarlar bərabərsə, oradan ayrılan istilik miqdarı da bərabər olacaq. Ancaq gördüyümüz kimi burada daha çoxdur istilik, daha doğrusu reaksiya daxil olan maddələrin miqdarı. Deməli, oradan ayrılan istilik miqdarı da digərlərindən, yəni bu Q1 və Q3-dən daha çox olacaq. Ona görə bu Q2 bu şəkildə olacaq. Və buna əsasən biz baxası olsaq, yəni Q2 böyükdür Q1 və Q3-dən. O da doğru cavab C variantı olacaq. İçərisində kalium metalı olan sınaq şüşələri verilmişdir. Deməli, birinci, yəni sol tərəfdəki sınaq şüşəsinə qatı sulfat turşusu, sağ tərəfdəki sınaq şüşəsinə isə duru sulfat turşusu əlavə olunur və bizdən eyni olan nədir soruşulur. Deməli, biz əvvəlcə reaksiya tənliklərimizi yazaq. Kalium üstəgəl H2SO4 qatı olarsa, deməli, buradan kalium sulfat duzu üstəgəl H2S, yəni reduksiya məhsulu H2S, üstəgələk, deməli, su alınacaq. Ancaq duru sulfat turşusu ilə reaksiyasından isə kaliumun kalium üstəgəl H2SO4 duru. Buradan bizə məlumdur ki, kalium sulfat üstəgəl H2, yəni hidrogen qazı ayrılacaq. Buradan isə hidrogen sulfid qazı ayrılacaq. Bir duz alınır. Baxırıq, hər ikisində kalium sulfat duzu alınır. Bu doğrudur, ümumidir. Hər ikisi üçün hidrogen alınır. Bu hər ikisi üçün ümumi deyil. 3. Hidrogen sulfid alınır. Bu da hər ikisi üçün ümumi deyil. Yəni qatı sulfat turşusundan olan reaksiyada alınır. 4. Sulfat turşusu oksitləşdirici olur. Bu doğrudur. Baxaq necə? Deməli, burada sulfat turşusunda olan kükürt müsbət 6-dan mənfi 2-yə gəlir. Deməli, oksitləşdirici onun tərkibində olduğu üçün sulfat turşusu oksitləşdirici sayılır. Sağ tərəfdəki reaksiyamızda, yəni duru sulfat turşusunda hidrogen müsbət 1-dən 0-a gəlir. Yəni oksitləşdirici sulfat turşusunda olduğu üçün həmin yenə burada da sulfat turşusu oksitləşdirici olacaq. Doğru cavab 1-4-Y variantı olacaq. Hansı maddə qələvlərlə reaksiya girərək suda həll olmayan əsas əmələ gətirir? Deməli, hər bir variantda olan maddələrimizin qələvi ilə reaksiyasına baxaq. A variantında deməli, məsələn, natrium hidroksid qələvisi götürdüm. Bu reaksiya getməz, çünki gümüş bir xloru çöküntü olduğu üçün reaksiya getməyəcək. B variantında deməli, qələvi ilə reaksiyasından alınan əsasımız varmı? Yoxdur. Burada da duz su alınacaq, əsas alınmır. C variantı yenə çöküntü olduğu üçün natrium hidroksid ilə məsələn qələvi götürsək, reaksiya getməyəcək. Çünki əsas duz arasında reaksiya getməsi üçün hər ikisi həll olan alınanlardan biri çöküntü olmalıdır şərtini bilirik. D variantına baxıram, natrium hidroksid. Deməli, buradan natrium sulfat üstəgələk mis2 hidroksid əsasıdır. Bu da suda həll olmayan əsasdır. Elə doğru cavabımız deməli D variantı olacaq. E variantında da qələvi ilə reaksiya girəcək, ancaq buradan deməli natrium sinkat bir də su alınacaq. Yəni bizə lazım olan qələvi, yəni suda həll olmayan əsas daha doğrusu oradan alınmayacaq. Doğru cavab D variantı olacaq. Hansı halda verilmiş reaksiyanın, yəni hidrogenin xlorla reaksiyasının sürəti artır? A variantında xlor 2-nin qatılığını azaltdıqda qeyd olunub. Bizə məlumdur ki, reaksiya girən maddələrin qatılığı azaldıqda, yəni reaksiya sürətindən təsirindən biz bilirik ki, qatılıq artdıqda reaksiya daxil olan maddələrin sürəti də artmış olacaq.
azaldıqsa isə azalır. Bu deməli yanlışdır. B. Təzyiqi azaltdıqda, bu da yanlışdır. Təzyiq azaldıqda reaksiya daxil olan maddələrin qatılığı azaldığı üçün reaksiyanın ümumi sürəti də azalmış olacaq. C variantında temperatur azaltdıqda, bu da reaksiyanın sürətini azaldacaq. Temperatur əksər reaksiyalarımızın bizə məlumdur ki, sürətini artırdıqda artırır, azaltdıqda azaldır. D. H-xlorun qatılığını artırdıqda, burada da deməli H-xlorun qatılığını artırmasının bir təsiri yoxdur. Çünki məhsul sağ tərəfdə olan məhsuldur. O da zaten dönər reaksiya olmadığı üçün məhsulun düzünə gedən reaksiya sürətinə təsiri olmayacaq. E variantında H2-nin qatılığını artırdıqda bu doğrudur. Yəni hidrogenin qatılığını nə qədər artırarıqsa, orada molekuların toqquşma ehtimalı o qədər artır və reaksiya sürəti artacaq. Doğru cavab E variantı olacaq. Cədvəldə kiçik dövr elementi olan X elementi verilmişdir. Energetik təbəqələrində olan elektronlarının sayı, yəni birinci energetik təbəqədə A, ikinci energetik təbəqədə B sayda elektronu var, üçüncü energetik təbəqəsində isə C sayda elektronu varsa, A üstəgəl C bərabərdir B olarsa, X-in dövr sistem cədvəlində mövqeyi bizdən soruşulur. Deməli, bizə məlumdur ki, hər bir elementimiz üçün, yəni energetik təbəqələr, yəni N1, N2, N3 deyəndə bu verilən elementimizin 3 energetik təbəqəsi var. Əgər ikinci energetik təbəqədə elektronu varsa, bu demək ki, birinci energetik təbəqədə artıq elektron sayı tamamlanıb. Yəni biz də bilirik ki, maksimum birinci energetik təbəqə 2 elektron tuta bilir. Üçüncü energetik təbəqədə də elektronu varsa, artıq bu deməkdir ki, həmin kiçik dövr elementi üçün ikinci energetik təbəqəsində artıq maksimum elektron var. O da 8-ə bərabərdir. Bunu da bilirik biz. Artıq bizə ifadə verilib ki, buradan A üstəgəl C bərabərdir B, yəni A 2-dir. Yəni ki, C-ni bilmirik. Yəni 2 üstəgəl C bərabərdir B, yəni 8-dirsə, buradan C də bərabərdir 6. Deməli, C-nin də 6 olduğunu müəyyən elədik. Yəni, həmin X elementi 3-cü energetik təbəqəsində, yəni 3S üstü 2, 3P üstü, deməli, 6 olduğu üçün biz bura 4 yazmalıyıq ki, 6 olsun. Həmin elementin elektron formu bu şəkildə olacaq. Deməli, xaricdə olan elektronların sayı 6-dırsa, bu 6-cı qrup elementidir, 3-cü dövr elementidir və əsas yarım qrup, S və P ilə bitirsə, əsas yarım qrup elementidir. Deməli, 3-cü dövr, 3-cü dövrlərə baxırıq və 6A yarım qrup elementi olacaq. Doğru cavab C variantı. Verilmiş reaksiya zamanı kalsium metalı tam sərf olunarsa, hansı qrafiklər doğrudur? Gördüyümüz kimi, deməli, duz metal reaksiyasıdır. Metal aktiv metaldırsa, duzun suda məhlulu ilə biraz fərqli reaksiya girir. Yəni, əvvəlcə birinci mərhələdə metal, aktiv metal olduğu üçün su ilə reaksiya girir və buradan nəticədə kalsium hidroksid üstəgəl H2 alınır, yəni hidrogen qazı alınır. İkinci mərhələdə isə deməli alınan əsas bu səfər duzla reaksiya girir, dəmir 2 sulfatla və nəticədə buradan dəmir deməli 2 hidroksid və deməli kalsium sulfat duzu alınır. Yəni bu ikisini toplayıb yekun reaksiyada yazmaq olar. Yəni bu şəkildə bunlar ixtisar getsə, yəni kalsium üstəgəl, yəni məhlul olduğu üçün su artıq burada reaksiyada istifadə olduğu üçün göstəriləcək. Buradan alınan, sağ tərəfdə alınan maddələrimiz, yəni dəmir 2 hidroksid, kalsium SO4 və hidrogen qazını bu şəkildə göstərə bilərik. İndi birinci deməli halda qrafikdə hidrogen qazı aldığı göstərilib. Bu doğrudur. Artıq biz gördük ki, oradan hidrogen alına bilir. İkincidən məhlulun kütləsi dəyişmirdir. Bu yanlışdır. Çünki reaksiyamızda əgər qaz halında maddə ayrılırsa, bu məhlulun kütləsinin dəyişdiyini göstərir. Üçüncü halda kalsium metalı tam sərf olunarsa qeyd olunub. Biz də orada artıq kalsium metalının tam sərf olunduğunu belə deyim, mətndə göstərmişik. Bu da doğru olacaq. Deməli, doğru cavab 1-3 A variantı olacaq. Hansı duzun hidrolizi zamanı əmələ gətirdiyi mühit doğru verilmişdir? Bizə məlumdur ki, duzlar su ilə parçalanır. Bu parçalanma prosesinə duzların deməli hidrolizi deyilir. Bu zaman mühit əmələ gəlir. Yəni duzun tərkibində olan
metal atomundan və turşu qalığından asılı olaraq əsasi mühit, turş mühit və ya neytral mühit əmələ gəlir. İndi orada artıq əsasi mühit əmələ gələrsə, metal, yəni qüvvətli əsasın metal olduğu üçün turş mühit əmələ gəlirsə, deməli turşu qalığı qüvvətli turşunun qalığı olarsa əmələ gəlir. Çöküntü və ya hər ikisi qüvvətli olarsa, bu zamanda deməli neytral mühit əmələ gəldiyini bilirik. A variantında gördüyümüz kimi turşu qalığı zəifdir, kalium qüvvətli əsasın metalıdır. Bu zaman buradan əsasi mühit əmələ gələcək və ya qeyd elədik, neytral yox. B variantında isə deməli zəif əsasın metalı qüvvətli turşunun qalığıdır və mühit turş göstərilir. Bu doğrudur. Elə doğru cavabımız B variantı olacaq. Digər variantlara da nəzər salaq. C variantında hər ikisi qüvvətlidir, yəni metal və turşu qalığı qüvvətlidirsə, deməli həmin dulz hidrolizə uğramır və mühit neytral olur. Bunu da bilək. D variantında isə metal qüvvətli turşu, yəni H2 sulfit turşusunun qalığıdır. Zəif olduğu üçün əsası mühit olmalı idi, turş verilib. Y variantında barium sulfat çöküntüdür. Çöküntülər qeyd elədik ki, hidrolizə uğramır. Deməli, doğru cavab B variantı olacaq. Sxemdə bizə deməli kükürt 4 oksid və kükürt 6 oksid üçün ümumi olan nə olduğu soruşulub. Bir adi şəraitdə aqreqat halı, kükürt adi şəraitdə bərkdir, kükürt 4 oksid deməli qazdır, kükürt deməli 6 oksid isə adi şəraitdə mayedir. Deməli, hər üçü üçün ümumi deyil. 2 oksigenlə reaksiya daxil olur. Deməli, SO2 alınır oksigenlə reaksiyasından. SO3 almaq olar. Ancaq SO3 isə yenidən oksigenlə reaksiya daxil olmur. Deməli, hər biri üçün bu da ümumi olmadı. Qələvi məhlullə reaksiyaya girir. Bu doğrudur. Bizə məlumdur ki, kükürt qələvi məhlullə reaksiyaya girdikdə natrium sulfit və su alınır. Digərləri isə turşu oksidinə uyğun olaraq hər biri özünə uyğun duz əmələ gətirir. Deməli, hər üçü qələvi məhlul ilə reaksiya daxil olur. Doğru cavab yalnız 3 C variantı olacaq. Cədvəldə xlor maddəsi verilmişdir. Həcmi deməli normal şəraitdə 67,2 litr olarsa, neytronlarının mol sayı bizdən soruşulur. Əvvəlcə biz həzmini mola çevirək ki, işimiz rahat olsun. Deməli, verilən həzmi 22,4 litrə bölməkdən biz 3 mol xlor verildiyini müəyyən eləyə bilərik. İndi 1 mol xlor üçün neytron sayını müəyyən eləyək. Deməli, xlorda olan 35-dən 17 çıxanda 18-dir. Deməli, 18 vur 2 o da bərabərdir. 36 mol eləyəcək. Yəni 1 molunda 36 mol, yəni 1 molunda bu şəkildə deyə bilərik, 36 mol neytron var. İndi bizdən 3 molda olan soruşulur. Yəni 3 mol üçün x deyək. Buradan x bərabərdir. Deməli, 3 vur 36 o da bərabərdir. Deməli, 108 mol eləyəcək. Deməli, doğru cavab A variantı olacaq. Oksidləşmə reduksiya reaksiyası deyil. Bizə məlumdur ki, kimyəvi reaksiyalar zamanı element atomlarının oksidaşma dərəcəsi dəyişə də bilər, dəyişməyə də bilər. Dəyişmə ilə gedən reaksiyalara oksidaşma dərəcəsi dəyişdiyi üçün oksidaşma reduksiya reaksiyaları deyilir. Ancaq kimyəvi reaksiya zamanı elementlərin oksidaşma dərəcəsi dəyişmədən gedirsə, bu tip reaksiyalara adi reaksiyalar deyilir. İndi biz daha belə deyim, oksidaşma dərəcəsinin hansı reaksiyanın oksidaşma reduksiya reaksiyası olduğunu tez tapa bilmək üçün bilirik ki, bəsit maddə iştirak edirsə reaksiyada həmin reaksiyanın oksidaşma reduksiya reaksiyası olduğunu bilirik. Çünki həmin reaksiyada bəsit maddə sıfırdan hər hansı bir oksidaşma dərəcəsinə gedəcək və yaxud da ki, nədənsə hansı oksidaşma dərəcəsindən sıfıra gələcək. Ona görə həmin reaksiya mütləq oksidaşma reduksiya reaksiyası olacaq. Deməli, A oksidaşma reduksiya reaksiyasıdır. B-də də bəsit maddələr var. Deməli, oksidaşma dərəcəsini dəyişəcək. Bu da oksidaşma reduksiya reaksiyasıdır. C-də bəsit maddə yoxdur. Deməli, biz orada oksidaşma dərəcəsini dəyişən elementləri təyin eləməliyik. Əgər dəyişən varsa, demək ki, oksidaşma reduksiya reaksiyası dəyişən yoxdursa, oksidaşma reduksiya reaksiyası deyil. Kaliuma görə biz bilənməyəcəyik, çünki kalium dəyişməyib. Oksigen -2-dən yenə -2-yə gedib. Ancaq xloru yoxlasaq, burada müsbət 5-dən xlor -1-ə və müsbət 7-yə gedib. Deməli, biz xlora görə, yəni solda və sağda elementlərin oksidaşma dərəcəsini müqayisə edərək həmin reaksiyanın oksidaşma reduksiya reaksiyası olduğunu müəyyən edə bildik. D variantını saxlayıram. Y variantında baxıram, yenə bəsit maddə var deyə
burada 100% deməli oxşaşma dərəcəsində dəyişən element var və oxşaşma reduksiya reaksiyasıdır. Ancaq D variantında elementləri biz yoxlayası olsaq görərik ki, orada hər bir elementin oxşaşma dərəcəsi olduğu kimi solda necədirsə, sağda da o şəkildədir. Məsələn, alüminiumda müsbət 3, oksigende mənfi 2, hidrogende müsbət 1, bu şəkildə xlorda da mənfi 1 şəklində durur. Deməli, bizdən doğru deyil soruşulur. Doğru cavabımız elə D variantı olacaq. Turş duzların alındığı reaksiyaları müəyyən edin. Deməli, birinci reaksiyada dəmirin qatı sulfat turşusu ilə reaksiyasından dəmir 3 sulfat alınır və duru sulfat turşusundan fərqli olaraq reduksiya məhsulları fərqlənir. Ancaq alınan duz, yəni normal duzdur. Dəmir 2, SO4, 3 dəfə, yəni normal duz alınır. İkincidə isə qurğuşunun qatı sulfat turşusuna reaksiyası xüsusi haldır. Bunu qatı sulfat turşusu bəhsində qeyd olunub. Deməli, buradan turş duz alınır. HSO4 2 dəfə, deməli, turş duz alınır. Üçüncü reaksiyada normal duza, deməli, duza əmələ gətirən turşu ilə təsir etdikdə turşlaşma baş verir. Bilirik ki, kalium HSO4, yəni buradan da turş duz alınacaq. Dördüncü reaksiyada isə normal duzlar alınacaq. Oradan 2 fərqli duz alınır. Yəni, artıq reaksiyanı tam yazmıram. Bilirik ki, kalium sulfid və kalium sulfid, bir də su alınacaq. O da normal duzlardır. Deməli, orada doğru cavabımız 2-3 Y variantı olacaq. 34,5 qram kalium karbonatın xlorid turşusu ilə reaksiyasından alınan karbon qazını tərkibində artıq miqdarda kalsium hidroksidi olan məhluldan keçirdikdə neçə qram çöküntü alınır? Deməli, biz əvvəlcə birinci mərhələdə kalium karbonatın xlorid turşusu ilə reaksiyasını yazmalıyıq. H-xlor. Deməli, buradan qüvvətli turşu olduğu üçün sıxışdırıb çıxaracaq. Karbon qazı və su alınacaq. Əmsallaşma kalium 2-dir. Bura 2 yazdım. Hidrogen sayında, xlor və hidrogen sayının düzəlməsi üçün H-xlorun qarşısına 2 yazıram. İndi biz burada kalium karbonatın molunu tapıb ona əsasən geçsək daha rahat olar işimiz. Bərabərdir. Maddənin kütləsini, yəni verilmiş kütləsini onun maddəyə kütləsinə bölməklə 138 qrama bölsək, buradan 0,25 mol olduğunu müəyyən edə bilərik. Gördüyümüz kimi reaksiya tənliyi üzrə 1 mol, deməli, kalium karbonat reaksiya daxil olduqda alınan karbon qazı elə 1 moldur. O zaman 0,25 mol reaksiya daxil olubsa, X desə elə o da 0,25 mol eləyəcək. Biz deməli həmin reaksiyadan alınan karbon qazının miqdarını tapdıq. İkinci mərhələdə qeyd olunub ki, karbon qazı kalsium hidroksid məhlulundan keçirilir, yəni reaksiya gedir və çöküntü alınır. Qeyd olunub kalsium karbono 3 çöküntüsü və su alınacaq. Deməli, reaksiyamızı əmsallaşdırmaya ehtiyac qalmadı, çünki əmsalları eynidir və buradan da yenə mən 1 moldan normalda görürəm ki, 1 mol çöküntü alınırsa, 0,25 moldan nə qədər Y desəm, o da bərabərdir, elə 0,25 mol eləyəcək. Gördüyümüz kimi 1 mol kalsium karbonatın kütləsinin 100 qram olduğu verilib. 0,100-də deməli 0,25 molun kütləsini biz tapası olsaq, o da Z-də bərabərdir. Deməli, elə 0,25 qram eləyəcək. Valent bucağı 120 dərəcə olan molekulları müəyyən edin. Bizə məlumdur ki, valent bucağı deməli mərkəzi atomun birləşmə əmələ gətirərkən valentlikləri arasında qalan bucağa deyilir. İndi biz bunu daha yaxşı yadda saxlamaq üçün hibridləşmə dərəcəsini əsasən təbii ki, yadda saxlamışıq. Əgər mərkəzi atom hibridləşməsi sp hibridləşməsi olarsa, bizə məlumdur ki, həmin deməli atomun valent bucağı, valentlikləri arasında qalan bucaq 180 dərəcədir. Molekulada adətən xətti quruluşu molekul deyirdik. Əgər sp2 hibridləşmə halındadırsa, deməli orada valent bucağı 120 dərəcədir. Elə bizə lazım olan, deməli biz sp2 hibrid olan, mərkəzi atom sp2 hibrid olan molekulları axtarmalıyıq. Burada da 3 bucaq quruluşu olur adətən molekullar. sp3 hibridləşmə halında isə deməli biz
molekulda olan, deməli həmin atomda olan valent arasındakı bucağı təxmini 109 dərəcə 28 dəqiqə deyirik və yaxud da ki 109.5 dərəcədə demək olar. Burada da tetraedrik dediyimiz bir molekulun həndəsi ölçüsü olur. Tetraedrik. Deməli, bizə lazım olan qeyd elədik ki, budur. Təbii ki, bunlarda da yenə istisna hallar var. İndi biz verilən maddələrimizin hibridləşmə hallarını yazaq. Bizə məlumdur ki, ikinci qrup elementlərin bu tip birləşmələrində mərkəz atom sp-dir. Burada isə alüminium xlor3-də isə sp2-dir. Metanda karbon bilirik sp3-dir birləşməsi. Üçüncü qrup elementi olduğu üçün sp2. Və burada da yəni asetlində artıq bunun quruluşunu bilirik biz. Hibridləşmədən burada karbon atomları sp hibridləşmə halındadır. Və bucağı 180 dərəcə olacaq demək ki. Bizə deməli sp2 120 dərəcə. O zaman 2 və 4 doğru cavab olacaq. Məhlulda həll olan A-nın kütləsi cədvəldə 60 qram verilmişdir. A maddəsinin həll olma əmsalı 1500 qram böl litrdir. Doymuş məhlulun sıxlığı 1.6 qram böl millidir. Məhlulun həzmi bizdən soruşulur. Məhlulun həzmini tapmaq üçün biz əvvəlcə deməli məhlulun kütləsini tapmalıyıq ki, sıxlığına bölüb həzmini müəyyən edə bilək. Bunun üçün KH düsturundan istifadə edəcəyik. Çünki buradan biz həlledicinin kütləsini tapıb həll olanın kütləsi ilə cəmləyib məhlulun kütləsini müəyyən edə bilərik. M maddə böl M su vuraq 1000 düsturuna əsasən yerinə yazaq KH 1500 bərabərdir. Deməli M maddə 60 qramdır. M suyu axtarırıq. Vuraq 1000. Buradan deməli 2 0 ixtisar gedəcək. Yuxarıdan 60'ı 10'a vuranda 60 edəcək. Deməli M su bərabərdir. 600 deməli 60'ı 10'a vuracaq. 600 edəcək daha doğrusu. 15'e böləcək. O da bərabərdir. 60'ı 15'e böləndə 4, 1 0 da burada 40 qram eləyəcək. Deməli, suyun da miqdarını biz müəyyən elədik. Biz məhlul bərabər artıq deməli kütləsini tapa bilərik. 60 üstə gəl 40, yəni həlledici 60 olduğu verilib. 100 qram olduğunu müəyyən elədik. Biz buradan deməli V məhlulu axtara bilərik. M məhlul bərabərdir. Rho məhlul vurulsun V məhlul olduğuna görə biz buradan deməli V məhlulu tapası olsaq, deməli məhlulun kütləsini, yəni M məhlulu bölməliyik Rho məhlula. Deməli buradan V məhlul bərabərdir. Artıq 100 qram olduğunu bilirik. 100 qram bölünsün. 1.10'da sıxlığı da bilir. 1.6 qram böl millidir. Buradan qramlar gedəcək. 100'ü də 1.6'ya bölüb baxsaq, deməli 62.5 milli də burada var artıq qalacaq. Deməli məhlulumuzun həzmi 62.5 milli eləyəcək. Cədvəldə suda məhlulu elektroliz olunan maddələr verilmişdir. Elektrodlarda ayrılan maddələr X, Y, YZ olarsa, həmin deməli elektrodlarda ayrılan maddələrin özləri arasında və ya digər xlor və H-xlor arasında olan münasibətləri bizdən soruşulur. Deməli biz əvvəlcə həmin maddələrin suda məhlulu elektroliz edib X, YZ-i müəyyən eləməliyik. Deməli mis-2 nitratın suda məhlulu elektrolizindən bizə məlumdur ki, katodda deməli mis metalı özü ayrılır, anodda oksigen qaz ayrılır və məhlulda deməli turşu ayrılacaq. HNO3. Bizdə anod və katod olanlar maraqlıdır. İkinci maddəmiz üçün natrium 2SO4 üstə gələk H2O. Yəni katodda natrium yerinə hidrogen ayrılır. Anodda isə oksigen ayrılır və duz bu şəkildə deyirik ki, elektrolizə uğramır. Onun yerinə su elektrolizə uğrayır. Deməli burada hər ikisi üçün ortaq olan Y-dir. Artıq biz gördüyümüz kimi oksigen hər ikisi üçün ortaqdır. Yəni X o zaman misdir. Y oksigen oldu. Oksigen qazı. Z isə hidrogen qazıdır. İndi bizə verilən reaksiyalara biz baxaq. Deməli birinci X üstəgəl Y verilib. Yəni misin
mis müəyyən elədi. Oksigenlə reaksiyası mümkündür. Yəni mis 2 oksid alınıla bilir. İkinci reaksiya Y-dən Z-in reaksiyası, yəni hidrogenlə oksigenin reaksiyasıdır. Bu reaksiya da mümkündür. Üçüncü reaksiya Y-in, yəni oksigenin halogenlə reaksiyası soruşulub. Bu doğru deyil. Biz bilirik ki, halogenlər oksigenlə reaksiya daxil olmur. Dördüncü reaksiya isə yəni Z-in xlorla reaksiyası soruşulub. Bu mümkündür. Yəni hidrogen xlorla reaksiyaya girə bilər. Beşincidə yəni X mis olduğu üçün misin H-xlorla reaksiyası mümkün deyil. Hidrogenden sonra gələn metal olduğu üçün oradan hidrogeni sıxışdırıb çıxara bilməz. Altıncı halda Z-in H-xlorla reaksiyası soruşulub. Bu reaksiya da mümkün deyil. Yəni hidrogen qazı təkrar H-xlorla reaksiya daxil olmur. Deməli doğru cavab 1, 2, 4 olacaq. Uyğunluğu müəyyən edin. Qeyri-üzvü birləşmələrin siniflərindən oksid, əsas tuz verilmişdir. Sağ tərəfdə isə maddələr verilmişdir. Bizə məlumdur ki, biri oksigen atomu olmaqla 2 elementdən ibarət olan bu tip maddələrə oksidlər deyilir. Ancaq burada şərt odur ki, oksigenin oksidaşma dərəcəsi -2 olmalıdır. Əsas isə biz əsasən metal atomu və OH ionundan ibarət olan maddələrə deyirik. Bəzən də təbii ki, NH4 müsbətin də əmələ gətirdiyi əsas var, onu da qeyd eləyək. Tuz isə yenə metal atomundan və turşu qalığından ibarət olan maddələrə deyilir. Burada təbii ki, yenə metal atomunun əvəzinə NH4 müsbət katyonu ola bilər. İndi sağda verilən maddələrimizə baxaq. Deməli, birincidə verilən maddəmizdə 2 elementdən ibarətdir. Biri oksigendir, ancaq oksigen burada -1-dir deyə peroksiddir. Heç birinə aid olmayacaq. B-də verilən maddəmiz amonium xlorid, amonium iyonu və xlorid turşu qalığından ibarətdir. Qeyd elədik ki, bunlar duzlara aiddir. Yəni bu 3-ə gedəcək. C-də verilən metal atom və OH qrupundan ibarətdir. Deməli, əsasdır. D-də verilən 2 element atomudur. 2, deməli, ancaq burada oksigenin oksidaşma dərəcəsi -2-dir. Yəni, qeyri-metallı birləşmələr gedir. Bunların sinifi müəyyən olunmayıb. Y-də verilən maddəmiz isə oksigen burada -2-dir. Karbon -4 olanda ona görə bu tip birləşmələri biz oksidlər deyirik. Bu da deməli 1-ə gedəcək. Deməli, doğru cavab 1-ə Y, 2-yə C, 3-ə də B olacaq. Müəllim laboratoriyada maraqlı bir təcrübə apardı. O, qabda olan barin peroksid üzərinə qatı, yağlı təhər turşu damızdırdı və reaksiya gedən qabı qızdırdı. Bu zaman bir anda qabda ağ rəngli söküntü əmələ gəldi və eyni zamanda qaz ayrılmağa başladı. Sinifdəki şagirdlər təcrübəni heyrət içərisində izləyərkən ayrılan qazı kalium yodidin suda məhlulundan buraxdı. Qaz məhluldan keçdikdə tünd bənövşəyi rəngli bəsit maddə əmələ gəldi. Deməli, situasiyamızın 58-ci tapşırığında bizdən birinci və ikinci maddələrin kimya formulu tələb olunur. Bizə məlumdur ki, ozon dərsindən ozonun laboratoriyada alınma üsulunda barium peroksid, qatı yağlı təhər turşu deyərkən burada qatı sulfat turşusu nəzərdə tutulur. Deməli, bizdən birinci maddənin formulu, yəni o qatı sulfat turşusudur. H2SO4 qatı. Bu zaman ayrılan qaz isə, artıq reaksiyanı mən tam yazmıram. Bu zaman ayrılan qaz söhbət ozondan gedir. Yəni ozonun laboratoriyada alınması olduğu üçün, yəni ikinci maddənin formulu da O3 olacaq. Situasiyanın ikinci tapşırığında bizdən tünd bənövşəyi rəngli bəsit maddənin əmələ gəlməsi zamanı baş verən reaksiya tənliyi və əmsallaşdırılması tələb olunur. Deməli, kalium yodid məhlulundan burada ayrılan qaz bayaq qeyd elədik ki, ozon qazıdır. Ozon buraxılır kalium yodid məhlulundan H2O. Deməli, burada alınır tünd bənövşəyi rəngli maddə dediyimiz yoddur, kalium hidroksid və oksigen qazı ayrılır. İndi reaksiyanın əmsallaşması, bu reaksiyanın əmsallaşdırması atom sayına görə də müəyyən edə bilərik və yaxud da elektron balans üsuluna görə də müəyyən eləmək olar. Burada elə biz yodun sayına görə kalium yodidin qarşısına 2 yazsaq, burada sol tərəfdə yodun sayı bərabərləşir və sağ tərəfdə də kaliumun sayını bərabərləşdirsə, elə reaksiyamız əmsallaşmış olacaq. Situasiyanın 3-cü tapşırığında bizdən reaksiya tənliyinin yazılması tələb olunur və 6 mol barin peroksidin yağlı təhər turşu ilə reaksiyasından alınan qazın həcmi soruşulur.
Deməli biz reaksiya tənliyimizi yazaq. Artıq bilirik ki, barin peroksid üstəgələ yağlı təhər turşunu artıq təyin eləmişik. H2SO4 qatı və qızdırılma deyilib. Nəticədə buradan ağ rəngli çöküntü deməli barium sulfat çöküntüsüdür. Üstəgələk su və buradan qaz ayrılır demişdik, ozon qazı. İndi bu reaksiyanın elektron balans üsuluna görə də əmsallaşdıra bilərik və yaxud da ki, yadımızda qalsın deyə bu reaksiya üçün xüsusi, yəni burada deməli ozonun indeksi 3-dür, ancaq maddələrin əmsalı 3-dür deyə bizim yadımızda qala bilər və yaxud da ki, oksitləşmə dərəcəsini dəyişən elementlərə görə də biz yaza bilərik. Yəni ozonun indeksinə 3 düşüb, demək ki 3-dürsə, digər maddələrimizin də əmsalı 3-dür deyə yadımızda saxlasaq daha rahat olar. Deməli, buradan artıq bizdən soruşulanı biz müəyyən edə bilərik ki, 3 mol deməli, barin peroksiddən 22,4 litr qaz alınırsa, 6 mol deməli, barin peroksiddən X. Buradan da X bərabərdir. 6 vur 22,4 bölünsün 3, o da 2 yaxsa gedəcək, bərabərdir 44,8 litr olacaq.